Gəlin, metal sulfidlərinin və ya metal karbonatlarının metal oksidlərinə necə çevrilməsi barədə danışaq. Əvvəlki videoda metal filizlərindən saf metalların necə alınacağından danışmışdıq. Biz bunu etmək üçün 4 addımın olduğunu demişdik. İlk addımın filizin zənginləşməsi haqqında olduğunu da vurgulamışdıq. Biz əsasən metal filizi götürürük və onu parçalara ayırırıq. Sonra metal birləşməni onun çirklərindən təmizləyirik. Metal birləşmə metal oksidi deyilsə, o metal sulfiti və ya metal karbonatıdır. Sonra ilk növbədə onları metal oksidi formasına çevirəcəyik. Çünki metalı oksidindən ayırmaq daha asandır. Metalın reduksiyası 3-cü mərhələdə baş verəcək və bundan sonra 4-cü mərhələdə saf metal əldə etmək üçün bu metalı saflaşdıracağıq. Amma bu videoda ikinci addımdan, yəni metal oksidinə çevrilməsindən danışacağıq. İndi deyək ki, məsələn, biz sink filizi ilə məşğuluq. Burada sink nüvəsi var. Filizin zənginləşməsinin birinci mərhələsində biz onu parçalara ayıraraq sink birləşməsini çirklərindən təmizlədik. İndi bu sink birləşməsi sink sulfid olur. Bu birləşmə oksid olmadığı üçün əvvəlcə onu metal oksidə çevirməliyik. Sonra biz bunu oksigenlə qızdıracağıq və sink sulfid sink oksidə çevriləcək. Sonra biz bunu məhdud oksigen ilə qızdıracağıq. Karbonat beləcə oksidə çevrilir. Buna görə də burada yadda saxlamalı olduğumuz şey odur ki, filizi zənginləşdirildikdən sonra əldə etdiyimiz birləşmə sulfiddir. Sonra onu oksigenin iştirakı ilə qızdırmalıyıq və bu şəkildə o oksidə çevriləcək. Bu tam məna kəsb edir. Kükürdü çıxarmaq və oksigeni əlavə etmək lazımdırsa, biz indi bunu oksigenlə reaksiyaya daxil etməli olacağıq. Bu proses qovurma adlanır. Toyuq və ya tərəvəzlər oksigenin iştirakı ilə necə qovrulursa, sulfidli filizlər də oksigenin iştirakı ilə belə qızardılır. İkinci, əgər bu metal birləşmə karbonatdırsa, bu halda onu məhdud oksigenlə qızdırmalıyıq. Onu bir karbonatı oksidə belə çevirəcəyik. Bu o deməkdir ki, artıq karbonatda oksigen var. Buna görə də burada daha çox oksigenə ehtiyac yoxdur. Karbonatı məhdud sayda oksigenlə qızdırdığımız bu proses kalsinasiya adlanır. Əgər metal birləşmə artıq oksiddirsə, məsələn, əgər sizin dəmir filiziniz varsa və tərkibində dəmir oksidi mövcuddursa, bu halda onu metal oksidinə çevirmək lazım deyil. O artıq özünün oksid formasındadır. Qızıl və platin kimi kimyəvi aktiv olmayan metallarla məşğul olduğunuz halda filizin zənginləşdirilməsini etdikdən sonra siz metal birləşməsini əldə etməyəcəksiniz. Çünki o heç bir birləşmə əmələ gətirmir. Siz qızılı sərbəst halında alacaqsınız. Buna görə də onu metal oksidinə çevirmək və daha sonra metal almaq üçün onu reduks etmək lazım deyil. Beləliklə, burada əldə etdiyiniz aktiv olmayan metalı birbaşa saflaşdırma mərhələsinə keçirə bilərsiniz. Yaxşı. Belə ki, ikinci mərhələdə biz sulfidlər və ya karbonatlar şəklində olan metal birləşmələrini oksidlərə çevirdik və bunun üçün qovurma və kalsinasiya proseslərindən istifadə etdik. İndi gələcək videolarda biz bu metal oksidlərindən oksigeni necə çıxara biləcəyimizi və onlardan metal çıxarmaq üçün onları necə reduksiya edəcəyimizi görəcəyik. Metalı əldə etdikdən sonra 99,99% saf metal əldə etmək üçün bu metalı necə saflaşdıracağımızı görəcəyik.